Aktrisa Sevinç Əliyeva kənd qadını obrazına girib. Axşam az xəbər verir ki, sənətçi fotolarını Instagram səhifəsində yayımlayıb. İzləyicilərin əksəriyyəti isə onu bu paylaşımına görə peşman ediblər. Onlar Sevinci kənddə yaşayan xanımları tənqid etməkdə günahlandırıblar. Onları lağa qoyduğunu iddia ediblər. Sevinç yazılan tənqidlərə cavab verərək, şəkil sadəcə sizə fərqli sevinç göstərmək üçün paylaşıldı. Məni tanıyanlar bilirlər ki, nəinki kənd cəmatını, ümumiyyətlə insanları heç vaxt lağa qoymuram. Bilməyənlər də bilsin, nənəm, babam kənddə yaşayıb. Hələ də oralarda yaşayan qohumlarım var. İnsan hörmətini yaşadığı yeri ilə yox, yaşadığı mənəviyyəti ilə qazanır, sözlərini yazıb.